Tədbirdə rayon ictimaiyyətinin nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları və tələbələr iştirak edib. Çıxış edənlər narkomaniyanın cəmiyyətin mənəvi və əxlaqi dəyərlərini sarsıdan, həmçinin insanların həyat və sağlamlığına ciddi təhlükə yaradan amil olduğunu bildiriblər. Konfransda əsas məqsəd narkomaniyanın yaratdığı problemləri ictimaiyyətin diqqətinə çatdırmaq, bu sahədə məsuliyyəti artırmaq və gəncləri problemi yaradan səbəblərin aradan qaldırılmasına səfərbər etməyi nəzərdə tutur. Bizim məqsədimiz burada gəlib narkoman axtarmaq deyil. Bizim məqsədimiz insanları maarifləndirmək və onların ətrafında olan insanların maarifləndirilməsində rol oynaması üçün əlimizdən gələni etməkdən ibarətdir. Düşünürük ki, bu yolla daha sağlam gələcək yetişdirə bilərik. Çıxışlarda əsrimizin ən böyük təhlükə mənbəyi olan narkomaniyanın insan sağlamlığına, bəşəriyyətə vurduğu zərərdən danışılıb. Həmçinin bu bəlaya düçar olanların potensial cinayətkarlara çevrildiklərini də vurğulayıblar. Bildirilib ki, gənclərin narkomaniyaya cəlb olunması ilə hər kəs mübarizə aparmalı, hüquq mühafizə orqanlarının bu istiqamətdə həyata keçirdiyi qabaqlayıcı tədbirlərdə yaxından iştirak etməlidir. Son illər ölkə miqyasında narkomaniyaya qarşı mübarizə tədbirləri daha geniş miqyas alıb. Bu istiqamətdə daha ciddi addımların atılması üçün gənclərin də üzərinə böyük məsuliyyət düşür. Pərvanə Mustafayeva, Səadət Rəhimova, İsmayıldır.